vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonun Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə sizə təqdim edəcəyimiz sürətlərin anonslarını izləyək. Bərdənin Nəcəf Qulubəyli sakinlərinin suvarma problemi. Ağcabədidən olan ailənin pensiya problemi həll olundu. Əmək haqqını ala bilməyən fəhlələr problem vasitəsilə istəklərinə çatdılar. Verilişimizə Bərdə rayon Nəcəf Qulubəyli kənd sakinləri şikayət məktubu ilə müraciət edib. Onlar min bir əziyyətlə əkdikləri taxıl və yonca sahələrinin məhv olmasına narahatdılar. Səbəbi növbəti reportajımızda. Bərdə rayon Nəcəf Qulubəyli kənd sakinləri əkin sahələrində suvarma apara bilmədiklərini bildirirlər. Belə ki, sakinlər hər il əkdikləri yoncanı, buğdanı tərtər çay vasitəsilə suvarırdılar. Bu il isə tərtər çayında su az olduğundan onlar əkin sahələrini suvara bilmədiklərini deyir. Sakinlər çıxış yolunu ərazidən keçən Qarabağ kanalından kəndin əkin sahələrinə su verilməsində görürlər. Bu məsələ ilə bağlı onlar bir çox qurumlara müraciət etdiklərini desələr də heç bir nəticə əldə etməyiblər və bu səbəbdən taxıl və yonca məhv olmaq üzrədir. Burada əkinimiz var, su yoxdur, ona görə də əkinlər məhv olur. Deyilə, göz qabağındadır, istədiniz, baxa bilərsiniz. Allah prezidentimizin canını sağ eləsin. Kəndçiyə subsidiya verir, güzəşdi kübrə verir, nə bilim, pulsuz dərman verir bitkilərə filana. Amma bu su olmamağından heç bir nəticə çıxmır ortalığa. Qalırıq, su yoxdur. İndi bizim bura, bu əraziyə bir təxminən 1000 hektar, 1000 hektardan biraz artıq ərazidir bu su tutmayan yerlər. Qarabağ kanalı bundan qabaqda tərtərə su verirdilər, Qarabağ kanalına. Tərtərə su verirdilər. İndi verilmir o. Niyə verilmir bilmirik. Məsələ, oradan biraz su verilsə bu torpaqları suarmaq mümkündür. Verilmədiyinə görə tərtər çayından, dəhnələrdən bura su gəlmir. Yoxdur su. Ona görə də görürsünüz, hər şey yanıb gedir, bax belə, şimdi vaxt da keçir, kəndçinin işi vaxtınandır, sezonlandır, sezon məhv eləyir, hər şey qutardı, getdi. Bizim bu yerlər susundan yanır, hər il taxıl əkirdik, 5 il dalqabaq taxıl əkdik, taxıldan da hesab məhsuldarlıq götürə bilmədik su dərdindən. Bir ilə yonda əkmişik, deyə bax budur, bu vəziyyətdədir, yanıb gedir. Biz xaric eləyib bizə kömək tarıq dursunlar, bu su barədə, kömək eləsinlər. Yəni su dərdindən problem çəkirik biz, yəni suyu ala bilmirik, məhsul götürə bilmirik. Bizim bir dənə xahişimiz odur ki, bizə kömək dərin eləsinlər ki, su yasın sahələrimiz sulayaq, yandırmayaq su sahələrimiz, yəni zəhmətimiz hədər getməsin. Bərdə rayon Nəcəf Qulubəyli kənd sakinlərini narahat edən məsələyə Bərdə rayon Suvarma Sistemləri İdarəsinin rəisi Sərdar Əhmədov aydınlıq gətirdi. Bugünkü günə qədər Nəcəf Qulubəyli kəndinin əkin sahələrinin suvarılmasında heç bir problem olmayıbdır. Nə qədər əkinlər olubsa, indiyənə qədər hamısı növbəli əsasında suvarılıb, onların suvarılması növbəli qrafika əsasında aparılır. Onların tələbi yuxarı Qarabağ kanalının qəza sutulayıcı qapısından olan qəza sutulayıcı qapısından tərtər çayına əlavə su tökülməsidir. Bu da hal-hazırda mümkün deyil. Mövcud sudan, tərtər çayında olan mövcud sudan biz onların suyunu təmin edirik növbəli əsasında. Amma bir məsələni də bildirmək istəyirəm ki, vegetasiya suvarmasının təşəkkül aparmaqdan ötəri bizim idarədə növbəçilik qrafiki də var, idarədə növbəçilərimiz də var, bütün telefonlarımız da aktivdir, işləyir daima. O məsələ ilə bağlı hələ Nəcəf Qulubəyli kəndindən bir nəfər də olsa idarəyə müraciət eləməyib ki, bizim hər hansısa bir formada çətinliyimiz var. Bu haqda bizə heç bir məlumat verən olmayıb, ərazinin su birliyi var, su birliyi ilə də əlaqə saxlamışıq. Yəni, dediyim kimi, onların məqsədi eyni vaxtda bir gündə, yəni belə deyim ki, istədikləri odur ki, 50 hektar, 100 hektar sahənin suvarılması ilə bir gündə olsun, oradan əlavə su tökülsün, su bol olsun ki, bunlar növbəlik gözləməsinlər. Büyünə qədər də, amma bir şey bildirmək istəyirəm ki, Nəcəf Qulubəyli kənd sakinlərindən biri 1 manat su pulu ödənişi eləməyiblər. Baxmayaraq ki, onların bildirişləri su birlikləri tərəfindən paylanıbdır, amma hələ bugünə qədər də 1 manat su pulu ödəməyiblər.
Oradan Qarabağ kanalından da Qaza Sutulacı qapısından hal-hazırda bu Tərtər çayına suyun verilməsi hələ ki mümkündür. Ümid edək ki, kənd sakinləri tələb olunanlara riayət etdikdən sonra müvafiq quruma düzgün qaydada müraciət edəcək və onları narahat edən problem tezliklə aradan qaldırılacaq. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb, onların həll olunmasına çalışırıq və çox istərdik ki, hər bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Necə ki, növbəti sürjetimizin haqsızlıqla üzləşən qəhrəmanları. Belə ki, əməkdaşımız İlkin Abbas şikayətçilərlə görüşüb və problemlərini işıqlandıraraq, halal zəhmətləri ilə qazanmış əmək haqlarını bərpa etdirə bilib və bununla da insanların sevincinə səbəbkar olub. İşlədikləri yerdə haqsızlıqla üzləşən bir qrup fəhlə çarəni problemə üz tutmaqda görüb. Verilişimizə müraciət edən fəhlələr əmək haqlarının uzun müddətdir gecikdirildiyini deyir. Paytaxtın tikinti şirkətlərinin birində elektrik işlərini görən fəhlələr əziyyət çəkməklərinə baxmayaraq zəhmətlərinin qarşılığını görmədiyini deyirlər. Yəni, sərf etdikləri əməyin müqabilində onlar haqları olan məvaciblərini almaq üçün uzun müddət gözləməli olurlar. Yox, onların işində bir qüsur olmayıb. Sadəcə maaşı verən Ərənlər nədənsə bunu reallaşdırmayıblar. Fevral ayında başlamışıq Quliyev Ruslan tərəfindən bizə təklif gəlib ki, Dillər inşaatda elektrik işi var, gəlin işləyin. Mən də öz bir qadamı yığmışam, gəlib işləmişəm. Mənə Quliyev Ruslan ilk öncə dedi ki, sizi 15 gündən bir sizin pullarınız veriləcək. Biz orada 3 ay çalışdıq, 3 ay ərzində bizim pulumuz hər dəfə axsadı, Davi ilə filandan vəsməkinlə getdi qapısını döydük, dedi, mən siz gedin pulunuzu işlədiyiniz şirkətdən alın. Biz də gedirik Dillər inşaatda işləmişik, bu obyektdə işləmişik, gedirik Dillər inşaatda, Dillər inşaat deyir ki, gedin Ruslandan alın. Yəni, biz qalmışıq ortalıqda. Fevral ayından bu yana ancaq, yəni, get gəl, sabah bu gün olmadı sabah, 3 gündən sonra belə, yəni bu vəziyyətə gəlib, bugünkü tarixə gəlib çatmışıq, amma tam nəticə yoxdur, pulumuzu ala bilmirik. Evə gedirsən, uşaqdır, adi balaca bir uşaq, nəsə alıb götürmək istəyirsən, pul yoxdur cibində, qalırsan uşağın yanında xəcalətli bir vəziyyətdə. Keçən səfər, məsəl üçün, gəlib işığı kəsiblər, mən işıq kommunalı ödəyə bilmirəm. Yəni, mənim də buradan, məsəl üçün, alacağımı alım ki, mən də gedim kommunalımı ödüyüm. Müsahiblərimlə söhbətləşərkən onları əmək haqqı qayğısının narahat etdiyi açıq-aşkar görünürdü. Çıxılmaz vəziyyətdə qalan işçilər bu halın ailələrində də bir çox çətinlik yaratdığını deyirlər. Padratçı ilə iş görən fəhlələr nə az nə çox düz 1500 manata yaxın pullarını tikinti şirkətindən ala bilmirlər. İnsanın alın teridir. Alın terini çalmaq olmaz, uğurlamaq olmaz. Əziyyət çəkmişsiniz. Sadəcə pulumuzu tələb ediyoruz. Bir iş tapdıq, onu da gəldik işləməyə. Pulsuzluqda inan evə et ala bilmək utanılacaq bir şeydir. Bugün sabah verəcəz paranızı, nə bilim, belə yapacağız. Hatta İbrahim qardaşımızla da danışıqları var, öbür arkadaşlarla da. Məsələdən tam agah olmaq üçün qarşı tərəfin fikirlərini öyrənmək qərarına gəldik. İttiham olunan tikinti şirkətindən heç kim məsələyə münasibət bildirmədi. Müxtəlif bəhanələrlə müsahibə verməkdən boyun qaçırdılar. Fəhlələrin bir saatdan çox qapı önündə gözlədilməyi isə onların səbir kasalarının dolub daşmasına gətirib çıxardı. Utanmır, qızarmır, sən saqqalından utanırsan. Biz bir aydır gəlib gedirik, bizi süründürür. Quliyev Ruslan bizi süründürür. Nəhayət ki, padratçı fəhlələrin önünə çıxıb məsələni həll eləməyə qərarına gəldi. Uzun sürən danışıqlar müsbət nəticə verdi və tərəflər arasında razılığa gəlmək mümkün oldu. Sizin sayənizdə gəldilər, Ruslan müəllim mənim indirdi maşına, apardı, pulu çıxartdı, 1500 manat pulumuzu verdi. Mən də o işçilər arasında o məqamlarımızı bölüşdürdük. Çox sağ olun, sizə müraciət elədi, Real TV olaraq sizə təşəkkür edirik. Sizin sayənizdə biz problem həllini tapdı. Tək ki, problemə üz tutan bütün şikayətçilərin problemləri qısa zamanda öz həllini tapmış olsun. Odur ki, dəyərli işə götürənlər qan təri ilə zəhmət çəkənlərin halal pulunu zamanında ödəyin ki, qarqış yox, alqış qazanılardan olun. İşçilər isə mütləq şəkildə işə düzələndə əmək və ya xidməti müqavilənin imzalanmasını tələb etməlidirlər ki, sonradan haqlarını tələb edə bilsinlər.
Problem verilişinə baxırsınız. Azərbaycanın müxtəlif bölgələrində yaşayan vətəndaşlarımız üzləşdiyi problemi anında telefonlarının kamerasına çəkərək verilişimizin 055-510-0202 qaynar xəttinin WhatsApp nömrəsinə göndərə bilərlər. Ağdaş rayonu Davudlu kənd sakinləri kimi, belə ki onlar içməli suya həsrət qaldığını deyirlər. Səbəbi növbəti reportajımızda. Bu bizim içdiyimiz sudur. Ağdaş rayonu Davudlu kənd sakini İldırım Feyzullayev qaynar xəttimizə içməli su problemi ilə bağlı çəkdiyi videonu yollayıb. Videonu təqdim edirik. Əkin üçün olan sudur. Bu 10 kilometr, 15 kilometr belə dəqiq bilmirəm hardan gəlirsə bu su. Hə. Palçıq indi duru vaxtıdır. Bax, duru vaxtı bunun belədir, bu suyun duru vaxtı belədir. Bax, bunun içərisində bax, belə-belə kəsmələr var. O kəsmələri bu kəndin yaxınında olduğuna görə su işçiləri buraları təmizləyirlər tez-tez. Hər gün tutulur, palçıqdır da, niyə də tutulmasın. İçməyə su tapmırıq. Kəndin bütün əksəriyyət cəmaatı da bundan istifadə edir. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün Ağdaş rayonu Binələr İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyə müraciət etdik. Nümayəndə Sənani Yusubov problemdən agah olduğunu qeyd etdi. O bildirdi ki, kənd əhalisi Türyan çayının suyundan istifadə edir. Mövsümlə əlaqədar sel gəldikdə su lilli olur və durultmağa ehtiyac yaranır. Sənani müəllim onu da əlavə etdi ki, içməli su ilə bağlı yaranmış bu problemi yüksək qurumların qarşısında qaldırıb, gələcəkdə bu problemin həlli üçün yeni layihə hazırlanır. Qız övladı bir neymətdir deyirlər. İki və daha çox qızı olanlar isə artıq cənnətlikdir. Ağcabədi rayonunun Arazbar kənd sakini Teymur Şirinov da qız övladı atasıdır. Özü də iki qızın və təəssüf ki, onların hər ikisi də serebral iflicdən əziyyət çəkirlər. Teymur Şirinov verilişimizə müraciət edərək, qızlardan birinin xəstəliyinə görə aldığı pensiyanı dayandırılmasını bildirib. Məsələni Şəbnəm Xeyrulu araşdırıb. Ağcabədi rayonunun Arazbar kənd sakini Teymur Şirinovun ailəsində iki qız övladı böyüyür, Rəfiqə və Fatimə. Təəssüflər olsun ki, bu uşaqların hər ikisi serebral iflic xəstəsidir. Teymur Şirinov ailəsini fəhləlik etməklə və təbii ki, bir də övladlarının xəstəliyinə görə aldığı pensiya ilə dolandırır. Amma son iki ayda Fatimənin əlilliyə görə aldığı pensiya dayandırılıb. Bu da ailənin dolanışığına birbaşa təsir göstərir. Qızım Fatimənin hal-hazırda pensiyası kəsilib, iki ayda onu ala bilmirəm. Xahiş edirəm, ona köməklik göstərin, vəziyyətimi də görürsünüz. Ona görə mən müraciət eləmişəm ki, mənə köməklik olunsun. Özüm fəhli işləyirəm, onu mən pensiyasından gücün ki, ərzağın ödəyirəm. Pensiyası da kəsiləndən bəri mən heç bir şeyə ala bilmirəm. Pensiyası iki aydır kəsilibdir. Onunla dolanıq, müalicəsini onunla elətdiririk. İndi kəsilibdir, elətdirə bilmirəm. Heç bir yerdən köməyim yoxdur. Vəziyyətə aydınlıq gətirmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Oradan bizə bildirdilər ki, ərazi üzrə Tibbi Sosial Ekspert Komissiyası ailə ilə əlaqə saxlayıb və Fatimənin təkrar baxışa gətirilməsi istənilib. Daha sonra Teymur Şirinov bizimlə əlaqə saxladı və verilişimizə onların probleminə işıq saldığı üçün minnətdarlığını bildirdi. Teymur Şirinov qeyd etdi ki, Fatimənin pensiyası bərpa edilib və onların problemi artıq geridə qalıb. Əgər qəlbinizdə yaxşılıq naminə körpü olmaq hissi varsa, mütləq bu körpü rolunu oynayın. Bircə körpü. Bununla həm özünüzə, həm də başqasına yaxşılıq etmiş olacaqsınız. Yaxşılıq edin ki, yaxşılıqla yadda qalasınız. Bugünlə işimizi yekunlaşdırırıq. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.